Gürcüstanın Zemobolnis kəndində yaşayan 89 yaşlı Nigar Yaqubova 13 yaşından bəri yamşaqla gəzir. Bu adətin tarixi qədimlərə söykənsə də, yeni nəsil artıq bu adətdən uzaqlaşıb. Qədim xalqlar hamısı yamşaqla şey edirlərmiş. Belə dolaqlı yox, onlar dingə qoydular. Yamşaq alırdılar hamısı. Sonra yenə hamısı yamşaq idi ta bu yaxın illərə kimi. Ondan sonra başladı bu illər. Daha bu cavanlar şey olandan sonra yamşaq yox, başı da çox gəzdilər. Yamşaq da almadılar. Amma yenə biz yaşlı adamlar yenə yamşaq alırıq. Eşək çıxırıq yola zada çıxanda, har yedəndə, har olur olsa bu saat yenə də. Elə nə bilim, üzr yerini yedəndə, toy yedəndə, hariyə gedirik, yamşaqlı gedirik biz. Ədət hancarıdır, qabaqdan el ədət var idi, indi də bel ədətdir. Yüzdə bizdə elin ədətinlə gedirlər. Dünya hancarı dolar deyilə gedir. Hər vaxtın öz şeyi vardı ana. İndi o vaxt el idi, o vaxt da belədir. O vaxt qol açıq ki, heç kim gəzməzdi. Nə baş açıq gəzməzdi. Ham yamşaq alırdı. Dingə qoyurdu arvatlarımız. Gəlirdi o vaxt, bu Erməri kəndi var bizdə. Konsert verirdilər, haqçıqlar. Gəlirdi bizim arvatların. Bütün yamşaqlı dingəsini, donlarını, o yekə donlarını zada aparırdılar, konsert verirdilər o vaxtlar. Bizim xalın onlar ilə belə giyinirlər, o vaxtdan belə giyinirlər. Bizim xal da sonra baxdı, onlara döndü, onlar nə giyinir, bunlar da elə giyinir. Yaxşı paltar aramış da davə edirdi qızlar, haqçıqlar gəlirdi, o mənə aparacağım, bu paltarı mənə aparacağım. 13 yaşımda şanlılanmışam, sıraz ağzıma yamşaq verirlər. 13 yaşımdan 89 yaşa qədər yamşaqlıyım hələlik ki, indən belə də Allah bilir. Dura da bilmərəm, mənə kim deyir bu sat yamşaq al, heç kim. O qarda örgənmişəm ki, bu hələ yola çıxan kim o sat yamşaq alın belə. Qaynənəmizlə zatına danışmırdıq, hani yamşaqdır belə aldıq. Aha, xabar alırdı ki, hanı, subaya hanı. Getdi əlimizlə, lal kimi əlimizlə danışırdıq belə. Dünyada danışmaq yox idi. Yamşağın altından danışmaq, heç səsimizi eşitmirdilər. Eləcə əlimizlə zatən qandırırdıq ki, belədir. Qoymurdurdan da ədət idi, dan ədət idi. İngə belə dağdığan ağacınlanca qayırırlar, belə qayırırdılar. Sonra belə bağ qayırırdılar, buradan bağlamağa düşməsin, da nə belə. Sonra o dingənin üstündən bir yaylıq bağlayırdılar. Onun üstündən də bir yamşaqlıq, yəni bax, belə balaca yaylıq belə qarırdılar. Sonra birini də belə çəkirdilər başlarına yekə. Ondan da bir yekəsini də üstündən belə sallayırdılar. Ayağa kim belə yekə. Elə kim xanım kim arvatlardan elə şal oldu, şey oldu. Yaxşı idi o vaxt, yaraşırdı arvatlara, yaxşı idi hamısı. Vaxt elə idi, dana, indi bəyək dedim, belə yaxşı günü görməmişdik ki. Onda da darxıydıq ki, niyə belə eləyir? Niyə yaxşı oldu? Onu turladılar hamı. Yaşlılar getdi, cavanlar da öz keyflərindən hancarı istəyirlər, elə yaşayırlar.